Gədəbəy rayonundakı piyadanın xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi olub. Raportun Qərb Bürosunun məlumatına görə hadisə Gədəbəy şəhər ərazisində qeydə alınıb. Yolu qarşı tərəfə keçmək istəyən 2008-ci il təvəllüdlü Mahmudovu və 2010-cu il təvəllüdlü Bağırovu avtomobil vurub. Hər ikisi müxtəlif bədən xəsarətləri alıblar və xəstəxanaya çatdırılıblar. Onların vəziyyəti kafi qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.